Hazırda sosial şəbəkə istifadəçilərini narahat edən məsələlərdən biri də viruslu mesajların, bildirişlərin, yəni spamların gəlməsidir. Məsələni region sakinləri ilə müzakirə etdik. Onlar spamların qarşısını ala bilir. Televiziyalarda da yəni bu qeyd olunubdur, bu reklamlar gedib ki, yəni spamlarla bağlı nə etmək olar, necə qarşısını almaq olar? Yəni dostumun, tanışımın, yaxın belə dost tanışın olubdur telefonunda gəlib. Kompüterinə gəlib, hətta yararsız vəziyyətə salıbdır telefonu və kompüteri. İnformasiya vasitələri kömək etməsə biz bunu bilmərik demək olar. Şəxsən mən o informasiya vasitələri vasitəsilə öyrəndim ki, yəni belə bir spamlar gəlir, telefonu hətta yararsız vəziyyətə salır, sıradan çıxarır və bunu televiziya vasitəsindən öyrəndim. Spamlar bəli gəlir, həddindən artıq çox gəlir, ancaq blokla alınır. Gəlir, olur da spam olur, rədd eləməklə qarşısını alırıq. Mən 2 ildir istifadəsini dayandırdığıma görə, yəni əvvəllər gəlirdi, indi yoxdur. Amma dostanışa gəlir, bəli. Müxtəlif viruslar var, yəni onlar gəlir, sənin profilinə kimlər baxıb, bunun sayını öyrən və yaxud yəni, kim baxacaqsa onu öyrən, yəni belə bir şeylər olur. Bilirlər ki, çox vaxt spam olur, yəni biri virusla qarşılaşdığına görə daha istifadəsini, yəni biz yox demişik də onu. Facebookda daha öncələr spamlar gəlirdi, lakin sonradan spamların yığışdırılması nəticəsində Facebookdan daha yaxşı istifadə etmək mümkündür və hal-hazırda e-maillərdə spamlar gəlir, lakin bunun qarşısı alınsa daha yaxşı olar, çünki spamlara girsən və əhəmiyyətsiz bir şeylər gəlir. Son dövrlərdə Facebook olsun, e-mail adresləri olsun, məsələn, daxil olduğum öz profilimə lazımsız mesajlar gəlir. Bu mesajlar açdığımızda bəzən viruslar olur və bu da mənim profilimi zədələyir. Son əvvəllər bu mesajda daha çox idi, amma son dövrlərdə nisbətən azalmışdır. Sosial şəbəkələrə yəni tez-tez girirəm və ya sosial şəbəkələrdə yəni spam xarakterli mesajlar daha çox gəlir. Yəni bu əsasən sosial şəbəkə istifadə edəndə daha çox narahatçılıq yaradır və bunun qarşısını almaq üçün müəyyən proqramlardan istifadə etsək də ancaq tam yəni qarşısını almaq olmur. Bunun qarşısını almaq hər hansı bir üsul olsa və yaxud hər hansı bir vasitə olsa daha yaxşı olar. Sosial şəbəkələrdə belə ki mesajlar gəlir, bunun qarşısını ala bilmirəm, hətta bizi narahat eləyir. Bunun qarşısını almaq üçün yəni nəsə bir tədbir görməyini istəyərdim, çünki həddindən artıq narahat eləyir, çox tez-tez gəlir. Təkcə sosial şəbəkələr deyil, e-mail ünvanlarına da gəlir spamlar, yəni spam mesajların qarşısını almaq üçün sosial şəbəkələrdə gizli tənzimləmələri xüsusi formada quraşdırırsınız və artıq spamlar sizi narahat eləmir, yəni xüsusi yeşiyə gəlir, o yeşiyi ilə ki mütəmadi olaraq təmizləyirsiniz. Eyni qaydada e-mail ünvanları da belədir ki, yəni xüsusi spam filtrləri var, o spam yeşiyinə gəlib oradan təmizləmək olur. Bugün ölkədə çox sayda dövlət xadiminin, sənət adamının, şəhid və tarixi qəhrəmanların adı əbədləşdirilib. Bir çox küçələr, parklar onların adını daşıyır. Bəs sakinlər regionlarda hansı şəxslərin xatirəsinin əbədləşdirilməsini istəyir? Biz istərdik ki, Lənkəranda doğulub boya başa çatmış, uzun müddət böyük şücaət göstərmiş Səməd bəy Mehmandarov bizim fəxrimizdir. Bu necə Həzrət Aslanov, necə Balaoğlan Abbasov, necə Fikrət Məhəmmədov adlı bizim generallar olub, eyni zamanda Səməd bəy Mehmandarov böyük bir sərkərdə olub. Nə ki o general, böyük bir sərkərdə olub. Port Artur qalasının alınmasında bilavasitə onun şəxsi təşəbbüsü və onun qəhrəmanlığı olub. Lakin bizim böyük bir Lənkəranda doğulmuş bir şəxsin nə adına bir qəsəbə, nə bir küçə, nə onun şəxsiyyətini təsdiq edən bir balaca da olsa pastament, yaxud bir ev, bir onun adına yoxdur. Bu çox təəssüflüdür. Şəhidlərdə mən istəyərdim ki, onların adını abadlaşdıraq. Onları tez bir zamanda onları bir işıqlandıraq mətbuatda, qazetdə, zatda. Məsələn, onların adını xəstəxanalar olan adına verilsin. Məktəb verilsin, böyük küçələr verilsin, qoy olan ailələri də ondan çox kədəri vəziyyətdədir. Qoy bir az ürəkləri açılsın onlar, bu fəxr eləsin, nə ki, həqiqətən ölkəmiz şəhidə görə yüksək qiymət verdi. Bir çox adam, məsələn, Tofiq Bağırov, Gəncə Şəhər Paytaxt Komitəsinin birinci katibi, çox layiqli adam olur.
Gəncə üçün çox böyük işlər görübdür. Məsələn, onun adına küçə də qoymaq lazımdır. Üstünü də qoymaq olar. Müşid Məmmətli olub Gəncə şəhər icra hakimiyyətinin başçısı olubdur. Çox layiqli adam olubdur. Azərbaycan müstəqilliyinə səs verən adamlardan biri olubdur. Hər bir tariximizdən olsa, hərbçilərimizdən, o hərb tarixində yaşayan insanlarımızın adı əbədiləşsə daha yaxşı olar. Elə bunlardan, elə mənim əsas Cavad xan. Cavad xanın adı daha da əbədiləşdirilsə, düzdəyə balaca bir küçə qoyulub adına, orada mən də bilirəm. İgidlərimiz, qəhrəmanlarımız var, milli qəhrəmanlarımız var. Hal-hazırda yaxın günlərdə şəhid olan qəhrəmanlarımız var. Bunların da hamısını əbədiləşdirilsə daha yaxşı olar. Gəncədə Müzəffət Əli Axundovun heykəli ucaldılsa laf yaxşı olar. İndi Mirzə Şəfi Vacihin abidəsi olsa, o da yaxşı olar. Mirzə Ləpə Sabirin heykəllə qoyulsa yaxşı olar. Tariximizdə böyük şəxs Nəsimi, Füzuli, Xaqani, bu insanların adı bir döy, bizdə böyük insanlarımız daha çoxdur. Çəkdə bir çox daha şəxsiyyətlər yetişib, ancaq bunlardan sadəcə bir ikisinin adları əbədiləşdirilib hər hansı bir formada. Yəni, mən istəyərdim ki, Şəkidə, deməli, Şəkidə ilk opera yazan qadın bəstəkarımız Şəfiq Axundova, yəni onun adına heç bir küçə və yaxud da park, heykəl yəni, qoyulmayıb Şəkidə, yəni onun adının əbədiləşdirilməsini istəyərdim. Sonra Şəkidə Füzuli Parkı var. Bu parkda isə ancaq yəni, həmin parkın adını daşıdığı şəxsiyyətin heykəli yoxdur həmin parkda. Mövcud deyil, yəni bu da qeydə alınacaq, alınmalı məsələlərdəndir məncə. Şəkinin şəhərin adını çəkəndə ilk növbədə Şəkinin yaşı hal-hazırki vəziyyətinin banisi olan Hacı Çələbi xanı birinci yada salırıq. Hacı Çələbi xan böyük, deməli, özünün fəaliyyəti nəticəsində Şəki əhalisini qorumağı bacarmışdır və İndi biz bilirik ki, Çələbi xan qəsəbəsi var Şəkidə. Amma mən belə fikirləşirəm ki, bunu daha yaxşı deyək ki, belə təbliğ eləmək üçün ən yaxşı vasitə Hacı Çələbi xanın at üzərində bir xilasçı kimi böyük heykəlin qoyulması daha məqsədə uyğun olar. Çələbi xan elə bir şəxs olub ki, o hələ Nadirin imperiyası dağılmamış, onun sağlığında 1743-cü ildə Şəkini ilk dəfə müstəqil dövlət elan etmişdir. Yəni, bu regionda dövlətçiliyimiz bərpa olunmuşdur. Ona görə də çox istərdim ki, belə bir şəxsiyyətin Şəki ərazisində, Şəki regionda mütləq onun heykəli qoyulsa, mənə elə gəlir ki, bu yerinə düşərdi, yaxşı olardı və mən bunu arzulurdum. Şah İsmailini istəyərdim burada. Onun adına park salınsın, onun heykəli qoyulsun. Məhəmməd Əmir Rəsulzadəni istəyərdim. Qarabağda hələ ki, olan xaçmazlar var, əski köklü xaçmazlar. Sən birinə onun bir heykəli qoyulsun. Azərbaycan üçün canından keçən, vətəni üçün canından keçən Əliağa Şıxlinskinin adına abidə ocalsın. Səməd bəy Mehmandarovun adına abidə ucalsın. Yavər Əlbalıoğlu Şahbazovun adına abidə ucalsın. Sorğuya görə sakinlərin əksəriyyəti şəhidlərin adını daşıyan küçələrin, məktəblərin olmasını istəyir. Sosial şəbəkələrdən gələn spamlar isə müsahibləri narahat edir və onlar arzu edir ki, buna qarşı tədbirlər görülsün.